Çox nurani evlər var idi. Çox nurani yaşayışları var idi. İmam Həsənlə İmam Hüseyn deyir ki, 3 dəfə anamız evdə nur saçardı. 3 dəfə gündə evə nuru yayılardı. O qədər nurani idi. Peyğəmbər sallavatullahdan sonra Cəbrail yerə enirdi Fatiməni ziyarət eləmək səbəbi ilə. Gəlib o evi ziyarət eləyib gedirdi. Evdə çox mehriban idilər. Uşaqlarına deməzdi, Hüseyn gəl bura deməzdi. Deyərdi, ya səmərətə fuadi və qurrətə ayni iləyyə, ey ürəyimin meyvəsi, ey gözümün nuru, gəl yanıma. Belə danışardılar bir-biri ilə ev əhli. Əhl-i beyti özünə nümunə bilən ailədə hamının səsi ucalanda bu düz deyil. Belə rəftar eləyərdilər bir-biri ilə. Kaş orada yaşayardıq, xanım Zəhranın qonşuluğunda olsaydıq, yəqin ki, tez-tez evin xanımlarını göndərərdi ki, gedin, xanım Zəhraya kömək eləyin. Mən baxıram, bəziləri öz ağlayırsınız. Mən yaxşı sözlər danışıram da, düzdür. Gözəlliyin də qəribə insanı ağlatmağı var. Amma bilirsiniz, bəlkə də niyə görə ağlayırsınız? Ona görə ağlayırsınız ki, sən deyirsən, biz gedərdik, ona kömək eləyərdik, uşaqlara baxsın. O xanım fəryad eləyib köməyə çağırdı, amma Mədinəlilər köməyə gəlmədi. Nə namərd cəmaat idi. Haqqı var idi xanım Zəhra desin ki, məni gecə dəfn elə. Qoy bunlardan heç biri mənim dəfnimdə iştirak eləməsin. Bunların ləyaqəti yoxdur. Mən sizə bir söz deyim, bəşəriyyətin hələ ləyaqəti yoxdur ya, xanım Zəhranın qəbrini tanısın. Hələ də biz bilmirik. Bəşəriyyət Həzrət Zəhradan məhrumdur hələ ki. Şükür Allah'ıma belə bir şəraitdə biz gəlib oturmuşuq xanım Zəhra məclisində. Çox şükür olsun.